olsun. Hasletli Range Rover'i altıma koysun. Öz atamdan görmedim ben bu günleri. Alsın her şey razıyam başıma vursun. Kaynatan var atam yok, kaynanam var anam yok. Kaynatan var atam yok, kaynanam var anam yok. Ben bu pulu görenden öznestimden aram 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 yok. Yumor efi. Geldin çıktın ha axırı ki. Ha bir dəfə görmədim sən bu evi ayıq başına gələsəni. Bax da şu şeyir mənim bu başıma sənə ərə gələn gündən. Bura gəl, bura gəl. Bura gəl. Bu nədir? Nədir? Qız saç. Qız saçı. Ha. Ha, qız saçı deyəndə ki. Utanma, utanma dinən ki, gələndə yolda maşınım xarab oldu, məcbur oldum avtobusa mindim. Üçüncü sınıf qeydədən avtobus boş oldu, sonra cəmat mindi, basa-bas oldu. Birinə bir qız gəldi, yapışdı sənə, o qızın da saçı düşdü, sənin üstündə qaldı. Utanma, de. Düpbə düz. Nətər deyilsən, elə də olur hadisələ, düpbə düz. Yaşır, gedək, yataq, gedək. Bu nə iyi? Bu nə qadın ətridir, bu qadın ətridir. Buna nə deyəcəksən? Hə? Aa, qadın ətri deyəndə ki... Hə, utanma, utanma. Dinən ki, kondisioner işdə xarab oldu. Tərrədim, püskünə qaldım. Saat 6-da iş görüşməm var idi. Açdım şkafımı, gördüm, ətrim qutarıb. Məcbur olum işdəki qızlardan ətir aldım, istədim ki, vurum üstümə, iyi getsin. İşdəki qızlar vurdu sənə, hə, o ətri? Elə deyəcəksən, hə? Əlini ver. Oğulsan, düpbədüz, bay nətər hadisə olub, bay elə də danışırsan, bay elə bir özün orada olubsan. Dur, gedək, gedək, yat. Deyən, deyən. Vurma. Bu nədir? Bu nədir? Buna nə deyəcəksən, bu nədir? Nədir, onu görmürəm. Nədir bu? Pamada. Bəyəxtən hər şeyə bir dənə variant çapırsan. Buna da bir senari fikirlək, gedək yataqda, səhər işə getməliyəm. Bax, gel, gedək, gel. Gedək. Uzağa başı deyərsən ki, işdə kimsə yıxıldı, dodağı deyək. Gəl, dur, dur, sövrəş. Uşaqlar, sizi bura yığmağımda məqsədim odur ki, tarih yoxdur. Yox, yox, abəddədim, dur. Hə. Çox pis bir xəbər almışam, bəd bir xəbər almışam uşaqlar. Nə olub, amirəm? Tahir'in atası rəhmətə getdi. Vay, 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 vay. Neysə, neysə, uşaqlar. Ölən ölüb, qalan qalıb. İndi iş burasındadır ki, mən sözü üzə deyən adama, heç vaxt dolayısı yolundan sözü deyə bilməyəcəm. Sizlərdən kim Tahirə? Amma birdən-birə anidən deməyin. Çünki adam nürəyi tutub atasının yanına gedər. Kim deyə bilər, yavaş-yavaş. Daha nətər eləyəm, müdür, mən deyərəm də. Allah, mənə baxırsam, amusam. Tahirə düyün qalxsın yanına. Müdür, mən gəldim. Müdür, bugün nə oxusam yaxşıdır? Hər il 3 milyon insan ürək tutmasından dünyasını dəyişir. Müdür, sonra yazırlar ki, hər il 1 milyon insan siqaretin törətdiyi fəsadlarda dünyasını dəyişir. Ola bilir. Tahir, səni təbrik edirəm. Sənin atan 1 milyonun içindədir. Sənin atan kampaniyaya düşüb. Təbriklər, bravo, bravo. Əl salam, əl salam. Təbriklər, təbriklər. Gitti, gitti. Ölüyor. Mənə elə sifat eləməyəm, mənə elə sifat eləmə. Əsəbləşirəm, üstü təbəmdən çıxır, bacaq çürsəmə. Sən özün də bilirsən ki, yalan mənim gözümün düşmənidir. Mənə nə inisə elə düzündünün, yalan danışma.
Get adam vur, get oğurluq elə. Get nə bilim, nə istəyirsən elə, amma düzündür, yalan danışma. Dedin oynayarı ki, yufka istəyirəm, ən qısa yufka burdan, düz deyil. Nə dedim sənə, dedim get al. Bir söz demədim sənə. Və mənə yalan danışma da. Yeşə qızsan axı, niyə bizim sevgimizə xələr gətirirsən? Gül kimi sevgimiz var, niyə nifak gətirirsən? Saç dur. Saç dur, yoldaşım zəng gəlir. Hay can həyat. Hay can, iclasdayım mən, qurbanım sənə iclasdayım. Ay ömrüm niyə, sənə yalan danışım mən başıma dönüm sənə. İclasdayım, tam danışamıyorum. Nə alım? Yaz, mesajla yaz mənə, mən özüm girib alaram marketdə. Danışma da, yalan danışma. Nə olub ay Sabit, niyə ağlayırsan? Babam rəhmətə gedib. Vay, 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 Allah rəhmət eləsin. Bəs ehsanı harada verəcəksiniz? Bilmirəm. Bilmirsən, bu dünyadan o dünyaya mərasim evi artıq sizin xidmətinizdədir. Qablaşdırılmış xurmalar, xüsusi üzcürmalar, nəfsinə sahib çıxmayanlar üçün altdan-altdan vurmalar, halvalarınızı gətirəcək saçı vurmalar, ərəb dilini bilməyən mollalar. Hələ bu harasıdır? Məclisin eksklüziv qonağı DJ Dünyamalı həzin musiqi sədaları altında qonaqların könlünü oxşayacaq. Qeyd edək ki, iki ölüsünün yas mərasimini bizdə keçirənə üçüncü yas mərasimi hədiyə olunacaq. Bu dünyadan o dünyaya mərasim evi. Gözünüzdən yaş gələcək, isti-isti aş gələcək. Axşamınız xeyir olsun, məclis əhli. Hamımızın gözü aydın olsun deyirəm. Gəlinimizi təbrik eləyirəm. Gəlinimizin bütün qohum-əqrəbəsinin yaxınlarını təbrik eləyirəm. Gözünüz aydın olsun. Mən, yəni tanıyırsınız da yenə də, Firuzə Günəbaxan. Bacım mənim. Neyli qəmli. Bugün sizin məclisi necə lazımdır, ələ alacağıq, sizi şənləndirəcəyik. Gəlinimiz də ki, bizim yaxın rəfiqəmiz, padruqamızdır. İndi 35 ildən sonra bəxt açılıb ərə gedir. İndi necə gedir, kimə gedir, nə fason gedir, onu biz bilirik, açıb ağartmayıq burada. Neysə, məclisimizi açıq elan eləyirik. Başlayıq, icazə özlə, başlayıq. Yalla, gedək. Gəlini tutub oynadı ceyqaynana, bir il sonra qaynadı ceyqaynana. Gəlini tutub oynadı ceyqaynana, bir il sonra qaynadacaq qaynana. Gəlini tutub oynadı ceyqaynana, bir il sonra qaynadacaq qaynana. Gəlini tutub oynadı ceyqaynana, bir il sonra qaynadacaq qaynana. Kimisə təhqir eləmirəm söyə-söyə, gəlməmişəm bu yerə özümü öyə-öyə. Mənim gəlinimdən tar yoxdur deyə-deyə, qonşuları çartdadacaq qaynana. Qonşuları çartdadacaq qaynana. Gəlini tutub oynadacaq qaynana, bir il sonra qaynadacaq qaynana. Gəlini tutub oynadacaq qaynana, bir il sonra qaynadacaq qaynana. Görülməyib gəlin qaynana başı, yenə çalındı burada meyxana marşı. Oğlunu doldurub gəlinə qarşı, ala bomba kimi partladacaq qaynana. Bomba kimi partladacaq qaynana. Gəlini tutub oynadacaq qaynana, bir il sonra qaynadacaq qaynana. Gəlini tutub oynadacaq qaynana, bir il sonra qaynadacaq qaynana. Çox görəcəksiniz hələ saç yolmanı, istəyirəm həmişə möhkəm olmanı. Pis deyəcək gəlini verən dolmanı, öz yeməyindən dadacaq qaynana. Öz yeməyindən dadacaq qaynana. Gəlini tutub oynadacaq qaynana, bir il sonra qaynadacaq qaynana. Gəlini tutub oynadacaq qaynana, bir il sonra qaynadacaq qaynana. Xeyli qırqızıl gətiribdir bura, istəyir ki gəlinə bəzək tək bura. İndi gülür amma 5 aydan sonra, hər nə alıb fırladacaq qaynana. Ala hər nə alıb fırladacaq qaynana. Gəlini tutub oynadacaq qaynana, bir
gün sonra kaynatacak kaynana. Gelini tutup oynatacak kaynana. Bir sonra kaynatacak kaynana. Bir dene şey deyim siz bakın buna. Aile var ki kamel eləmir qanuna. Mehli şuba aldıracak oğluna. Gelini bu cür kaynatacak kaynana. Ala gelini bu cür kaynatacak kaynana. Oynatacak kaynana, bir sonra kaynatacak kaynana. Heri Firuze. Benim cümlelerimi bir bod eyleme, gidip kırağda çok rast kod eyleme. Çok da gidip üstüne kod eyleme. Sınar başında kapkacak kaynana. Sınar başında kapkacak kaynana. Ne dersin? Gelini tutup oynatacak kaynana. Ne dersin? Bırakıyor. Gelini tutup oynatacak kaynana. Oynatacak kaynana. Oğul salam. Salam. Zahmet olmasa bir su verirdin bana. Serin olsun. Otak temperatürü zahmet olsa. Buyur. Bu hal sende ne cazır? Sende hal ne cazır? Haldır abi. O haldan bende de var. Alabilmez. Sizde başka cazır o. Buna bak. Eynidir. Ata! Oğul! Ata! Oğul! Oğul! Ata! Bildim halınla tanıdım seni. Halda bundan ancak içimiz nedir? Anam həmişə deyirdi. Anam həmişə deyirdi ki, sənin atan çok hörmətli adamdır, çok yaxşı adamdır. Burası da həmişə and içirdi ki, işleri düz gətirmir deyə illərdir Asiyadan qayıda bilmir. Bəli, indi yana kimi yadımdadır. 2 yaşım var idi oğul. Dedim gedim Rusya, özümü tutum qayıdım. 20 ildə özümü tuta bilmirdim. Amma şükür ki indi qayıtdım. Qismətə bax. Dedim gəlin marketdən bir su alım qalxım evə. Nə bilərdim marketdə oğlumla rastlaşacağam. Canım, anan evdədir. Evdədir. İllərdir səni gözləyir ata. Qalx evə, mən də dükan bağlayım gəlirəm. Gəl oğlum. Ged ata. Ata! Ha. Suyun pulunu ver də. Ben niye kayıttım ha Moskva'dan buraya? Çünkü senin işin var. He, şimdi bu evladız harda okuyup, ne tel okuyup, onu eşitdi, bildi. Süper, geçen, hoşumuza geldi. Prosta, böyle bir şey sual mənim maraqlıdır. Bu sizin evladınız sigaretdən, yaddan nəsə çəkir? Onu mən inandırım səni ki, mən bilmirəm, xəbərim yoxdur. Arvad, bizim uşaq sigaret çəkəndir. Sigaret çəkəndi deyəndə ki, əvvəllər dəhşət çox çəkən idi. Günə 3 paçka çəkirdi. Hə. İndi azaldım sigaretini. İndi ancaq əsəbləşəndə 1 paçka, günə 1 paçkanı ancaq çəkir. Əsəbləşəndə ya aldı. Hə, stresə düşəndə falan. Hə, hə. Hə, nə? Yaxşı, bir şey soruşmayın. İçkidir, araqdır, pivədir, bunlardan, yatlardan nə seçir? İnandırım səni ki, mənim xəbərim yoxdur, ağsaqqal. Arvad, bizim uşaq içki zatı seçir. Bilirsən, qardaş, içki içir deyəndə ki, əvvəllər dəhşət içən idi. Günə bir 2 litr içirdi, 3-ə də qalxan vaxtları olurdu. İndi yox, indi azaldım. İndi ancaq toyda, məclisdə, indi dost tanışla olurdu, otururlar. 1 litr ancaq içirdi, ondan artıq içə bilmir. Bir de indi olur da səhərlər yuxudan durur, eləyir, bir 150-200 içir, o da ayılmaq üçün içir. Elə elə, hə? Hə, ayılmaq üçün. Hə, nə bilmə olmaq. Yaxşı, bu içkin də bildi. Bəs sizin evladınız bu klublara, barlara, yatlara gedir, yoxsa yox? İnanırım sən. Yox, isə bir ata kimi evladın başını bıraxmışsan, deyil, anası nə deyil? Bilirsən, qardaş, aycan, bar, klub deyəndə əvvəllər tez-tez gedən idi, hə.
O ki, o efirlərdə də göstərdilər, bacı sən bilərsən də. O yoxlamalar oldu klublarda, tutdular elədiləri, ondan sonra gözü qorxdu. Hə, indi ancaq həftə sonları gedir, o da indi işdən sonra olur da, yorğun olurlar, iş yoldaşları ilə gedirlər, yiyirlər biraz, hə, dincəlirlər. Hə, o da ki, yəni ki, həftə sonları altı basar. Amma... Aması da var. İkidən gec gəlmir. O qanunu da atası qoyub, ha. Bir saat, Allah qızınızı xoşbaxt eləsin, bizə belə qız lazım deyin. Sağ olun, özünüzdən müğayət olun. Hə, biz gedək dayı, dur. Hava, adamın yazığı gəlir, yazıq deyir. Bəlkə də köməkli göstərim ona. Elə də, savabdır. Gözlə. Salam qardaş, çox üzr istəyirəm. Kömək deyilir, kömək yazılır. Bunu belə çox eləyirik, çox xahişləm. Buradan hər gün az yaşlı uşaqlar keçir, məktəblər keçir. Sən onların gələcək təhsilində onlara örnək olmalısan, qardaş. Çox xahiş edirəm, orfoqrafik səhvlərə yol verməyək. Sənin örnək. Mən başa düşmürəm, bu səndə nəyin rahatlığıdır? Hər gün evə gecə 12-dən sonra gəlirsən, hər gün bir dostunla bir kafedəsən, mənlə maraqlanmırsan, telefon və isimlisən... Həyat yoldaşınızdan bezmisiniz? O sizin telefonunuza gələn gizli zənglərin, mesajların hesabını sorur. Ora getmə, bura getmə, domino oynama, nər taxta oynama deyərək sizi dostlarınızdan soydur. Canım üçün bizdə deyilər. Nəfər? Alın, bax, bura kimi reklamı çəkirəm, bunu ortaya çəkirəm. Onu başa düşdüm, sən mənim evimdə nə gəlsən? Gördüm, elə səhsüydü, dedim, gəlin bir məsləhət verim. Həyat yoldaş! Hə, bura çəkirəm. Yaşaya bilmirəm. Yaman çağırır.
Ay vay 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 vay. Oğul. Mən atayam. Mən istəməzdim ki aramızda olan pərdə götürürsün. Belə ayıl olmaz. Sən yoldaşıma böylərə hörmət nə də onu birinci öyrətməlisən. Deməli belə. Ay qız biz səndə neçə ildir evliyik? Nə bilim, 4 ildir, 5 ildir. Görürsən oğul, evliliyimizin il dönümünün də başını bıraxıb. Heç kim mənim ailəmə söz gətirə bilməz. Heç kim mənim qeyrətimə, namusuma söz dizdirə bilməz. Mən o qeyrətin yiyəsi deyiləm ki, kimsə mənim gözümün qabağında namusuma, şərəfimə toxunsun. Ona görə də ana ata, xahiş edirəm, götürün sumkanızı da hazırdır. Yığışdırın çıxın gedin. Ailəmə qanqaraçılıq salmayın. Tüzülümdə tüzülümə yatmalıyım. Bu tüzülü 5 dəqiqə qoymadım mən yatmağa. Tut sən bu oğlu. Gəl, gec az. Ayrəm. Bak biz gör neçə ildir sevgiliyik. Həmişə bir-birimizə can deyib can eşitmişik. Bir aydan sonra toyumuzdur ya. Bax, deyirəm ha sənə. Birdən toydan sonra, evləndən sonra mənlə kobud danışarsan, səs tonunu qaldırarsan, deyərsən bu evin kişisi mənəm, mənim sözüm keçməlidir. Bax, olmasın ha, 21-ci əsrdir. Mən sənin haqlarına hörmətdən yanaşacağım, sən də mənim. Yaxşı? Ayrıq, məzələnsən mənim. Sən bilmirsən ki, mən həmişə haqqın tərəfində olmuşam. Badicə sənə bir şeydir. Sən bilsən də mənim atam içəndir. Bu yaxınlarda gəldi və girdi otağa, mamma dedi ki, mənə çay ver. Mamam çayı götürdü, qoydu bunun qabağına. Qayıtdı, mamma qışqırdı ki, bu nədir, bumbuz say, hamam suyudur bu. Dözmədim ürəyim, durdum ayağa, əlimi vurdum belə stonun üstünə. Dedim, bəsdür da, bəsdür da, yekə adamsan, olmaz axı belə şeylər. A, biz sənin əlindən hara qaçaq, hara gedək, ölkənimi tərk eləyək, da bəsdür da, yığıbsan bizi boğaza. Gördüm mən dediksə, utandı başını saldı aşağı. A, nə oldu, bəs papa nə elədi? Heç nə, öpdü qucaqladı. A, halal deyirəm kişiyə, sən onun üstünə qışqırırsan, amma o sənə döymədi. A, mamama qışqırdım, Atama yox, bumbuz çay gətirmək. İlkin ödəniş etmədən, zamin gətirmədən, tək şəxsiyyət vəsiləsi ilə ayda nə çox, nə az 97 manat kredit ödəməklə 120 kvadratlıq mənzil sahibi olmaq istəyirsinizsə, heç bir yerə getməyə ehtiyac yoxdur. Çünki heç bir yerdə belə şey yoxdur. Oturun adam kimi evdə 10-15 min manat yığın, gedin ilkin ödəniş eləyin, ayda da bir 700-800 manat kredit ödəyərsiniz. Sağ olun. Yazacaqsız mənə onu cərimə, ayın axırı nə olacaq bilmirəm. Yazacaqsız mənə onu cərimə, ayın axırı nə olacaq bilmirəm. Ofsantlar çək yazmağı unutdu, gizlətmirəm bu dəlildi subutu. Ofsantlar çək yazmağı unutdu, gizlətmirəm bu dəlildi subutu. Gidə kim uduzdu, kim oldu, arxamızda kim duracaq bilmirəm. Bu vergidə kim uduzdu, kim oldu, arxamızda kim duracaq bilmirəm. Ama!
qaçım mən hara? Səbrimi çəkib yara əlindən qaçım mən hara? Bu evə gəlin gələn nə neyliyib günümü qara? Bu evə gəlin gələn nə neyliyib günümü qara? Aman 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 ay aman baldızımın sözünə fikir vermirsən, heç. Elə narahata ki, qardaş səndən. Sökümü səniyə, qardaş. Axır vaxtlar, çox əsəbisən, çox fikirlisən. Nə bax, baxıram, yazğın gözlərinin çıxıb qırmızı deyə. Niyə demirsiniz, niyə qırmızıdır gözü bəd baxdın? A, bu fikirdən baxır dəftərə, görür hamının borcu yığılıb üst-üstə. Fikirdən yata bilmir, gözlər də qızarır. Ona görə biz nə edirik? Yığıldıq belə məhlə sakinləri. Hərəmiz biraz pul açdıq. Belə bir yuxu dərman almışıq, day bir-iki ay rahat yatarsan. Həmin vaxta kimi də biz borclarımızı verərik. Bəli, bəli. Verə bilməsək, müalicəni davam elətdirərik. Dərmandan yenə gətirərik. Hə, var elə, məndə var. Bahalı dərman, elə bilə dərmandır. İndi sən bizə hərəmizə 3 kilo nəsə ver, biz götürək axşam qarşıda. Kartof almalıydım, kartof almalıydım. Soğan götürməliyəm mən. Pirən mütün süveycidir. Götürməliydim. Saska bu gün gəlir, saskalar bu gün gəlir. Uşaq da bunun üçün ölürük. Müəllim, sizdən bir şey xahiş eləmək istəyirəm, amma üzüm də gəlmir, utanıram. Siz mənə 3 ayın maaşını verə bilərsiniz. Niyə? Atamın vəziyyəti yaxşı deyil, təcili əməliyyat olmalıdır, ona görə. Allah şəfa versin. 3 aylıq? Bəli. Dolarla versəm olar? Olar, olar. 4 ayın maaşı. Ay müdür, ay müdür, çox sağ ol müdür. Valla şirkətdə hamı deyirdi, siz necə xeyirxaqsız, necə ürəyi açıq insansız. Bugün bir daha sübut elədir, çox sağ ol. Mən hər kəsə deyəcəm, qoy hamı bilsin ki, siz necə xeyirxaqsız. Çox xahiş eləm, bu barədə heç kimə heç nə deyirdim. O bildi, bəsdir. Çox sağ ol müdür, çox sağ ol. Salam Firuzə xanım, aldığınız məlumata görə müdür sizə pul verir. Heç bilmirəm bu məlumat sizə bir dəqiqənin içində nətər sızdı. Mən dedim, heç kim bilməsin. Kurupmaya girmə də, uzağa gir. Otağı çək, otağı çək. Gəldi otağıma bizim işçidir, bəli Firuzə xanım. Çox gözəl insandır. Belə-belə göz yaşları tökdü, çıxartdım. 4 ayın pulunu verdim ki, mən xeyirxaqam. Bəli. Xeyirxaq. Buraları kəsəsin, yaxşı alabını. Özünə buraları kəs, amma ora kimi şey, paylaşdır, geçsin. Bir dəndə belə tək qaydım yerinə. Səni çox sevirəm, canım sevgilim, canım sevgilim! Stop, sən trenddəsən. Əgər siz də səsiniz olmaya trenddən kənarda qalmışsınızsa, məhz Ulduz Səs Yazma Stüdyasına müraciət edin. Konservatoriya diplomunu başdan çıxarın. Məhz bizim stüdyada 5 dəqiqə ərzində musiqilərin bəstələnməsi, bəstələnmiş musiqilərə sözlərin yazılması nə çox, nə az, cəmi 20 manat. Həftə sonları isə 15 manat. Ulduz Səs Yazma Stüdyası. Olmasa da səsiniz, bilirsiniz nəsiniz. Davam, davam, davam. Canım sevgilim, canım sevgilim, canım... Yumor FM. Yumor FM.
yubol eki. Bircə dəfə döydü məni qızın məhlə uşaqları. Bircə dəfə döydü məni qızın məhlə uşaqları. Mən harda görsəm onları dizlərim əsir sənə. Dizlərim əsir sənə. Mən harda görsəm onları ay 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 dizlərim əsir sənə. Dizlərim əsir sənə. Balacalar arasında yekəm çox istərəm sizi sökəm. Balacalar arasında yekəm çox istərəm sizi sökəm. Siz üç nəfər mən sətəkəm. Bay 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 dizlərim əsir sənə. Dizlərim əsir sənə. Siz üç nəfər mən sətəkəm. Ay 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 dizlərim əsir sənə. Bay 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 dizlərim əsir sənə.